Azərbaycan hakimiyyəti ölkənin iqtisadi göstəricilərindən inciyib deyə bu gün hakim partiyanın qəzeti Yeni Azərbaycan qəzeti nədənsə mənim haqqımda tənqidi yazıyla çıxış eləyib. Elə bil ki bu iqtisadi göstəricilərin məsuliyyətini mənim hökumətim daşıyır, onların hökuməti daşımır. Mənim hökumətim var. Söhbət nədən gedir? Bir neçə gün öncə öz çıxışımda ə, Azərbaycan və Ermənistan rəsmi statistikasına əsaslanaraq qeyd etmişdim ki, ə, Azərbaycanda işləyən adamlar orta hesabla ayda 240 manat daha az maaş alır nəinki Ermənistanda işləyən adamlar. İndi bu onların xətrinə dəyib. Yəni mənim rəqəmim deyil axı, bu statistika komitələrinin rəsmi rəqəmləridir. Və ə, deyirlər ki, Yeni Azərbaycan qəzetində mənə irad tutulur ki, bəs sən görmürsən ki, Azərbaycan iqtisadiyyatı Cənub Qafqazın bu saat 62%-ni təşkil eləyir. Belə rəqəmləri görmürsən, belə bu birisini görürsən. Lap yaxşı, 62% təşkil eləyir hal-hazırda. Bəli, Cənub Qafqazın iqtisadiyyatının Azərbaycan. Amma gəlin 10 il bundan qabağa baxaq. Və bu cədvəldə də gördüyünüz kimi, əvvəl 72% idi. Necə oldu? 10 ilə 72%-dən 62-yə düşdü. Bunu da bu mövzunu mən qaldırmadım. Siz özünüz qaldırdınız. Bugünkü Yeni Azərbaycan qəzetinin yazısında. Ondan sonra həmin demək qəzetin yazısında deyilir ki, ə, bəs İlqar Məmmədov görmür ki, Azərbaycan necə müqayisə edə bilər 57 milyard dollar beynəlxalq rezervi olan ölkəni, hansısa Ermənistanla. Lap yaxşı. Azərbaycan hökumətinin beynəlxalq xarici ə, Demə, bazarlarda 57 milyard dollar rezerv pulu var, çox gözəl. Bilirik, amma bu faktın, o faktın nə ideyatı var ki, Azərbaycanlı işləyən erməni işləyəndən daha az maaş alır. Yəni daha çox alsın da. Bu problem daha əhəmiyyətlidir vətəndaşa və siz onu çözməlisiniz. İndi ona görə məndən incəmək lazım deyil. Statistika komitəsindən də yerə gəlmiş kədimiz məhz lazım deyil. O sizin hökumətinizin e, demək gördüyü işin nəticələrini ortalığa qoyur, rəqəmlərini ortalığa qoyur. Əgər vəziyyəti düzəltmək istəyiriksə, görək konstruktiv rəqabətdə və əməkdaşlıqda lazım olanda e, ölkəmiz üçün bir çalışaq. Yoxsa ki, e, məqalələr çap elib damğa vurmaqla deyil axı.